Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi, Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti uzadılıb. Bununla bağlı Baş Nazir Əli Əsədov müvafiq qərar imzalayıb. Qərarla Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti bu il oktyabrın 2-dən gələn il yanvarın 2-dək uzadılıb. Xəbər verir ki, açıqlama verən Milli Məclisin deputatı Razi Nurullayev bildirib ki, quru sərhədlərin açılmaması pandemiya ilə bağlı deyil. Quru sərhədlərin açılması ilə bağlı nəsə söyləmək çox çətindir. Düşünürəm ki, sərhədlərin bağlı qalması yalnız pandemiya ilə əlaqəli deyil. Çünki pandemiya ilə bağlı bütün qadağalar aradan qaldırılıb. Ola bilər ki, bu Azərbaycanın daxili təhlükəsizliyi ilə bağlıdır.